hoş gördüm diyelim. Elnur bizim Kağalım şəhərinin doğrudan da ləyaqətli oğlanlarından biridir. Təhmən yox, hamı xətrini çox istəyir. Zamana uyğun adamdır, çox saftı, çox düzgün adamdır. Zamana biraz uyğundur, zamanla yaxlaşmalıdır. Elnur, sən bir həkimsən, sən bir doktorsan, bir maşın həkimi, bir maşın doktoru bir gün bir ürək doktoruna deyir ki, nə tər olur deyir, biz motoru sökürük, yığırıq, 100 dollar alırıq. Siz ürəyi sökürsünüz, yığırsınız, 50 min dollar alırsınız. Deyir, sən onun fərqini başa düşənmədin. Sən də 50 min alardın, biz motoru söndürmədən sökürük, yığırıq. Elnur, arzun budur, sən də motoru söndürmədən sökəsən, yığasan. Allah ideyanı, fəsaratını, zehnini, elmini Allah o qədər genişləndirsin. Həqiqətən gözəl oğlansan, Allah gözəl balalarının böyük toyunu görməyi nasibi müəssər eləsin. Özü burada olmuyor, ürəyi burada olanların hər birinin gözü aydın olsun. Canınız sağ olsun. Rəhmətli vətən oğlu deyir ki, dünənin nəfəsi bugünün səsi. Gələcəyin tanahıdır uşaqlar. Tarixləri yaddaşında yaşadan bir millətin sabahıdır uşaqlar. O əzəcək yağların başını, daş üstündə qoymayacaq daşını. Həm vətənin silahlanmış qoşunu, həm vətənin silahıdır uşaqlar. Kamil olar yetişdikcə kamala. Vay o gündən ki, tərbiyədən kəm ola. Bilmək olmaz gələcəkdə kim ola, ya Fatihdir, ya dahi uşaqlar. Qardaş, sənin oğlanların Fatih olmağını arzuluyorum, dahi olmağını arzuluyorum. Allah doğrudan da o, ümumiyyətcə başda sənin körpələrin olmaqla, bütün körpələrimizin eşqinə, sağlığına, gələcəyinə bir gözəl alqış istəyirəm bu gözəl xalqımdan, bu gözəl millətimdən. Allah körpələrimizi, balalarımızı saxlasın. Hər birini dahi eləsin, hər birini fatih eləsin. Xalqına, dininə, atasına, anasına, vətəninə, millətinə dəyərli, layaqətli, lazımlı insanlardan eləsin. Allah hər birini var eləsin. İki gözəl bacanağın da göz aydın olsun. Bizim incə dərəsinin suyunu içən, gözəl tərbiyəli, etqalı, mərfətli Elşan müəllimin göz aydın olsun. Bizim gözəl buqarımızın göz aydın olsun. Bacanaqların da göz aydın olsun hər birinin. Rəhmətli Hüseyin Arif yazır ki, torpağın bulanlıq min min suyundan bir duru bulağı daha yaxşıdır. 100 söyüt göydəsi xatırlayınca bir palıt budağı daha yaxşıdır. Yoxlayıb həyatı duydum dərindən, götürdüm yükümü xeyir şərindən, insanın bicindən, hiləgərindən, heyvanın axmağı daha yaxşıdır. Uzaq ol meydanda dil savaşından, oğrunca atılan cahil daşından, donuz kəlləsindən, dana başından ceyranın ayağı daha yaxşıdır. Namərd məclisində sözünü gözlə, dursan kül yanında gözünü gözlə, tülkü quyruğundan özünü gözlə, qartalın caynağı daha yaxşıdır. Hüseyn, qəm yeyib kədərlənməsən, Hüseyn, qəm yeyib kədərlənməsən, artıq çoxalsa da saçlarında dən, ay lələ, çaqqalın kef çəkib gəncləşməyindən şirin qocalmağı daha yaxşıdır. Allah hər birinizi şir kimi qocalsın, şir kimi yaşayın. Allah var eləsin,
Elnur Kaka, toyumuzu bir daha mübarek eylesin. Sen ürəksən. Canın sağ olsun, aynısı. Mən də salamlayıram məclisdə əyləşən hər bir kəsi. Sənin cavabını verəcəm gözlə hələ. Qoy zavvatı salamlayım hələ. Qardaş, gözlərin aydın olsun. Gün o gün olsun, böyük toyuna gələk. Heç vaxtım olluya işin düşməsin. Həməşə gənə axtaranda çeliz mən axtar. Deyir, çox çətindir insanlarla dolanmaq, istər kişi olsun, ya qadın olsun. Yaradandan nə pul istə, nə də mal, qoy tək ağıllı evladın olsun. Qoy ağıllı evladlardan olsun, gözəl evladlardan olsun. Deyir, firavan görünər mərdin məhləsi, olmaq nə lazımdır şeytan fəhləsi. Bu kəsdən ki, gedir elin zəhləsi, beləsi nə qohumun, nə yadın olsun. Sevda qurdun, mən yanında yox idim. Alçağa, quldura nifrin oxudum. Bir şeir arasını şərbət toxudum. Şəmşir, halal sənət, qanadın olsun. Qoy gözəl evlatlardan olsun. Kim ürəkdən alqışlasa onun körpələrinə də, evlatlarına da nəsib olsun belə toylardan. Gəlsin aynısı. Samhat səni gözləyir. Fəhruzla mən telefonlara cavab verməkdən sənin əlindən bezmişik. Axtarar dünyada taylı tayını. Yer yoxdur əyriyə düz aləmində. Təpəni dağ görən çox naxaq görür. Əyri işə keçmir göz aləmində. Verəcək hesabını haqqın sərdarı. Tərlan zirvəsinə qaldırma sarı. Şairi eşqinə düşüb çoxları. Küy kələk işləmir söz aləmində. Rasim, Allah rəhmət eləsin Rasim Kərimli. Rasim, yazığı da gəlmir canına, çoxları at sürər ər meydanına. Aynı əməddin, heç turşdən tapılmır ayranına. Sərçə də qartaldır öz aləmində. Ham öz aləmində bir qartaldır. Sən də öz aləmində bir qartalsan, sən də öz aləmində bir bəxt gedən aşıqsan. Belə də ki, bizim gözümüzdə də bir dəyərli aşıqsan. Canın sağ olsun, Aynısı. Mən elin gözündə nə təri bax, sən deyiləcəsən. Kimizin çəkimiz ağılımız eynicədir. Çətin olar, mən biraz aşağı olam, sən yüksəksən. Kimi varın dəlisi, kimi sazın dəlisi, kimi tarın dəlisi. Kimi varın dəlisi, kimi yarın dəlisi. Kimi də toyda yasta olur qarın dəlisi. Kimi ağlamalı, kimisi gülməlidir. Hərə bir cür dəlidir. Kimi çox pəstən deyir, kimi çox zilə çəkir. Kimi qara qarğaya, kimi bülbülə çəkir. Kimi dünya dərdindən yüklənir, şələ çəkir. Kimi düşüncəsiz, kimi düşüncəlidir, hərə bir cür dəlidir. Kimi səhrada bir qum, kimi səhradan böyük, kimi dəryada damla, kimi dəryadan böyük, kimi dünyaya bir yük, kimi dünya tək böyük, kimi yaşamalı, kimisi ölməlidir. Hərə bir cür dəlidir. Bəhmən Vətənoğlu, Allah rəhmət eləsin. Toyumuzu mübarək olsun, bir daha mübarək olsun. Bu gözəl simaları görməyə bir daha şad oldum. Allah hər birini var eləsin. Sizlə bir yerdə Allah canınızı sağ eləsin. Başqa deyəcəyin varsa da de. Deyəcəyin yoxsa da mən bir şiir dediyim gedim. Yox, sən Bəhmandan birini dedin gərək mən də deyəm. Axır vaxtda nə deyirəm xətirinə deyir. Yaman tez küsəyən inciyən olubsan. Bəhmən Vətənoğlu yazır ki, ay Zəlim xan, elə kövrək olmuşam. Səhər-səhər meh də dəyir xətrimə. Bezihmişəm suların da səsindən çəmənlikdə şeh də dəyir xətrimə. Neçə dəfə alovlanıb sönmüşəm. Ucalıqdan qocalığa inmişəm. Qəlbi nazif bir uşağa dönmüşəm, eh də dəyir, vih də dəyir xətrimə.
Bəhmanam olmuşam quruca bir səs. Həyatda heç niyə qalmayıb həvəz. Səbir gətirsə də yanımda bir kəs. Təh də dəyir, süt də dəyir xətrimə. Təh də dəyir, süt də dəyir xətrimə. Daha xətrinə zada dəyib eləyəsi deyil, qardaş. Şiş papaqla baş ucalmaz. Başda amal olmasa. Kemalın da xeyri nədir hüsnü cəmal olmasa. Müdrikliyin bir şərti də saxlamaqdır dili dinç, dil başa bəla açandır yerində lal olmasa. Asta danış, ehmal danış, alanda zər kimsədən. Həmin zəri ustalıqla alsan ər kimsədən, arxa dayağımdır deyib yapışma hər kimsədən, o kimsədə bütün məslək ağıl kəmal olmasa. Nəfsi bütöv olan gəlin, nə azdır deyəcək, nə çox üçün ona buna şah qamətin əyəcək, o ər evində soğanı da bal tək yeyəcək, əgər ata evindəykən yağ bala dadamal olmasa. Çəkmə cahan ləzzətin cümlə cahan çəksə də, çək kökümü ahirətə dünyaya can çəksə də, bəndə lütfü dünyada uzun zaman çəksə də xeyri nədir ahirətə gedən əməl olmasa. İkinci Nuh tufanı almamış su dünyanı, Kürsoy, ahirətin əkin yeri bil bu dünyanı, işlə alın tərinlə, təmizlə yü dünyanı, dünya bir cənnət olar, insanlar sənlə məni kim təmbəl olmasa. Eşk olsun, qardaşlar, mən heç vaxtı sizlərdən nisbi alqış istəməmişəm. Bax, bu şeirinə görə bir gözəl alqış yazsın buna. Eşk olsun, ay nisbi, canın sağ olsun, Allah razı olsun səndən. Bax, indi razılaşaram səndən. Allah gözünüzü aydın eləsin, bir daha mübarək olsun, üzünüz ağ olsun, canınız sağ olsun.